Əd-Duhâ Səhər surəsi. Mərhəmətli və rəhimli Allahım adınla. And olsun səhərə. And olsun sakitləşən gecəyə. Rəbbin nə səni tərk etmişdi, nə də sənə acığı tutmuşdur. Həqiqətən axirət sənə dünya həyatından daha xeyirlidir. Şübhəsiz ki, Rəbbin Sənə nemət bəxş edəcək, sən də razı qalacaqsan. Məğər o səni yetim çağında qoruyub sığınacaq vermədimi? Səni çaşğın olduğun halda doğru yola yönəltmədimi? Kasıb olduğun zaman səni varlandırmadım mı? Elişə, yetmə xor baxma. Səndən kömək dileyəni qovma və Rəbbinin nemətindən danış